yoxsuzluq məlumatı yadda saxlamağı son dərəcə çətinləşdirə bilər. Sıçanlar üzərində aparan tədqiqatlar beyində mövcud olan yaddaşın formalaşma prosesini öyrənməyə müvəffəq olub. Nature jurnalında professor Kaurosh Mabaudinin rəhbərliyi etdiyi araşdırma hipokampusdakı neyronlara, beynin dərinliklərində yaddaşın formalaşmasında iştirak edən dəniz atı şəklində quruluşu təqdim edib. Müəyyən olub ki, ada dalğası adlanan elektrik fəaliyyətinin bir növü istirahət və yuxu vəziyyətlərində bir neçə saat ərzində hipokampusdan bir neçə saniyədən bir yayılır. Tədqiqatçılar bu pulsasiyaların nə qədər sinxron olduğu və beynin bir hissəsindən digərinə məlumat yayaraq nə qədər yayıldığı ilə maraqlandılar. Yenidən aktivləşdirmə və geri qaytarma yaddaş üçün vacib olduğundan nəticələr yuxusuzluğun yaddaşa zərərli təsirini nümayiş etdirir. DIBA komandası yuxu təzyiqin yaddaşa təsirini öyrənməyə davam edəcəklər.